O kadını da tapdıq, Elnare. Çox axtardın günahı. Mən sənə dünən təşəkkür elədim. Və sənə nə qədər təşəkkür etsəm azdır. Sən həqiqətən də böyük bir qəhrəmanlıq elədin. Dinləyək həmən qadını. Günlərin bir günüdür, bilmirəm, dəqiq yadımda deyil, neçənci ildə. Firuzə mənə dedi ki, Ayşana, gör bu oralıqda bir yaxşı, təmiz ailə olsun, bu uşağı verim. Çünki Türkiyəyə gedirəm, İrana gedirəm, əlgir eləyirəm, tək qoyub evdə bağlayıb gedə bilmirəm. Uşaq da balaca uşaq idi, qız uşaq idi. Mənim elə xatirimdə qal, 5 yaşında, 6 yaşında qız uşaq idi, qəşəng də qız idi, ax. O, küçədən deyir, tapmışdım, mənə dediyin. Deyir, küçədə yazığım gəldi, deyir, qız uşağı da pislik zadı gətirərdilər başına. Yazığım gəldi, deyir, küçədə o diləndirirdilər, kimsə onu diləndirirdi. O uşaqları kimsə diləndirirdi. Onlar 3-4 bazıdırlar. 3-4 bazı bir dənə böyük qardaşlar olmalı idi. Mən Neftçala Bankədə, kombinatda, adliyyədə, yuxarı qlavni kontorda işləyirdim. Katibə işləyirdim. O Gülzarda buxalteriyada işləyirdi. Nəsə, bir gün yığıldım, dedim ki, belə bir uşaq var da, yazığım gəlir, ürəyim ağrıyır, onun da uşağı olmurdu. O yazdığı gün, ay, gətdi bu ailəyə verdim, ailədə bana belədir, yaxşı, təmiz ailə. O uşağı böyüddü. Baxmayaraq, İmrətdarı, 7-8 uşağı olmuşdu gəlinin, gəlin qəşək gəlin idi. 7-8-də də qalmamışdı, uşaq hamısı ölürdü. Mən də getdim dəyməyə, doğudan xeyir-dua zad verdim, qəşək də, yaxşı da ailədir, yaxşı da saxladı, mehribanlıq çox saxladı onu. Çox ona gözəl belə xidmət göstərdi. Gəlin gözüdə olsun. İndi iki də bilməmişdə uşaq var, eşitdiyimə görə. O günah çox qəşək qız idi, mədrəsədə oxudu, mədrəsədə. Onların həmişə maraqlandırır, onların taliyi necə oldu görəsən. Bu uşaqları kimsə ailə atmışdı, atmışdı çöllərə. Yaxşı Firuzə kimi insanlar var, onları çöldən yığışdırdı. Verdi qəşən köçüdü, heç ana-analığından elə gəlin köçüdməzdi. Doğma ana elə, mən elə iki dənə qızı köçüdmüşəm, elə köçüdməmişəm. Bir də hər şeyin verdi, günay deyəndə arvadın ağzından nur tökülürdü. Daha sonra günayın başına nələr gəldi? Heç bu söz sizə necə deyim? Mənim üçün çox çətindir. Mənim üçün həqiqətən də bu talidə hər bir məqamı açmaq çox çətindir, əziz tamaşaçılar. Sanki filmə baxıram, sanki bir roman oxuyuram, xəyallardan yazılmış bir roman oxuyuram.